Prezident İlham Əliyevin Mərkəzi İcra Hakimiyyəti orqanları rəhbərlərinin yerlərdə vətəndaşların qəbulu ilə bağlı göstərişinə uyğun olaraq Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyin Bağırov Neftçalada bu rayondan eləcə də Cəlləbad, Salyan və Biləsuva rayonlarından bir qrup sakinlə görüşüb, onların şikayət və təkliflərini dinləyib. Müraciətlər əsasən meşələrin qorunması, ətraf mühitin və ekoloji tarazlığı mühafizəsi, biomüxtəlifli, hidrometeorologiya, ətraf mühitin monitoringi və digər məsələlərlə bağlı olub. Müraciətlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyə uyğun müvafiq tədbirlərin görülməsi üçün Nazirliyin müvafiq struktur rəhbərlərinə konkret tapşırıqlar verilib. Nazirliyin idarə və departamentlərinin, həmçinin tabeli qurumları rəhbərlərinin iştirak etdiyi görüşdə qaldırılan məsələlərin bir qismi yerindəcə həllini tapıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin fəaliyyət dairəsinə aid olmayan məsələlərlə əlaqədar müraciətlər aidiyyatı qurumlara çatdırılmaq üçün qeydiyyata alınıb. Ruziyev Fullazadə, Rəhman Məlikov, Dünya TV.